الله يا الله، الله سبحان الله، الله يا الله، الله حمدا لله، بسم الله الرحمن الرحيم، الحمد لله رب العالمين، وصلى الله على سيدنا محمد وآله الطاهرين. سلام hörmətli tələbələr, hər vaxtınız xeyir olsun. Ötən dərslərimizdə biz nikah barəsində və evlilik barəsində söhbət etdik və son söhbətimiz bu oldu ki, evlilikdən sonra bir sıra vacib hüquqlar kişinin boynuna gəlir, bir sıra vacib hüquqlar qadının boynuna gəlir. Məsələn, kişinin boynunda budur ki, onun nəfəqəsini versin, onun maddi tələbatını təmin etsin. Qadının boynunda da haqq budur ki, kişinin haqqı təmkin etsin, yəni özünü o istədiyi vaxt ixtiyarında qoysun və onun izni olmadan evdən bayra çıxmasın. Bu, daimi əqdə aiddir. Müvəqqəti əqddə bu hökmlər yoxdur. Yəni, xanım müvəqqəti əqddə istədiyi zaman evdən bayra çıxa bilər və kişinin izninə ehtiyac yoxdur. Həmçinin kişinin haqqı yoxdur o təmkin alsın onunla. Belə ki, yəni ona vacib deyil ki, təmkin etsin. Bu müvəqqəti əqdin hökmlərindəndir. Və dedik ki, əgər qadın təmkin etməsə və ya onun izni olmadan evdən bayra çıxsa, naşizə sayılır və kişinin haqqı vardır ki, onun nəfəqəsini verməsin. Amma əksinə, əgər kişi onun nəfəqəsini verməsə, xanımın ixtiyarı yoxdur, kişinin haqqını təmin etməsin, yəni özünü təmkin etməsin, yaxud onun izni olmadan bayra çıxsın. Bir məsələ burada var. Bəziləri görürsünüz, xanımına talaq vermirlər, illərdir ondan ayrıdırlar, 10 il, 20 il. Sual edirlər ki, bu xanımlar edə bilərmi özlərini, özləri, məsələn, ayrılsınlar ondan. Bəli, hələ bunu saxlayaq, inşallah talaq bəhsində söhbət edəcəyik, inşallah. Belə deyək, 20 ildir, 10 ildir nə boşayırlar, nə də ki, nəfəqəsini verirlər. Xanım nə etməlidir, evdən bayra çıxmağa izin ala da bilmir. Bunun hökmü nədir? Baxın, bir dəfə budur ki, insan yəqin bilir ki, bəli, çünki artıq talaq da verməsə 20 ildir, 10 ildir, 5 ildir baxmır buna, sanki onu buraxıb bir növ, buraxıb. Yəni, razıdır ki, o çıxsın bayra, özü öz yeməyini, tələbatını təmin etsin, atası evinə getsin, anası evinə getsin, misal üçün. Yəqin var müəyyən şahidlərdən ki, bu razıdır. Bu heç. Bəs razılığı məlumdur. Edə bilər bayra çıxsın dostunun evinə, qonşusunun evinə, atasının evinə, silə-i rəhmə və tələbatını ödəmək üçün. Bir dəfə də var ki, kişi iddia edir. Deyir, səni nə boşuyuram? Nə də ki, evdən bayra çıxmağa da izin vermirəm. Belə olan halda vacib işlər üçün xanım edə bilər bayra çıxsın. Məsələn, təhsil üçün, əgər təhsil vacib görürsə və şübhəsiz belə yerlərdə öz tələbatını ödəmək üçün ehtiyacı var uşaqlarını saxlasın, özünü saxlasın, işləməyə ehtiyacı var və s. Bu işlər kimi bayra çıxa bilər. Və hətta bəzən hərəcdir, evdə qalsa, buna ruhu problemlər üz verəcəkdir, bəli, bu hallarda çıxa bilər. Bu bəhsimiz bitdi. İnşallah bugünkü dərsimizdən talaq dərsini başlayırıq, talaq bəhsini söhbət edirik. Talaq lüğətdə ayırmaq deməkdir, azad etmək deməkdir və fiqhi terminologiyada da bu lüğəvi məna ilə uyğundur. Yəni, qadını, kişi qadını kişinin qadını azad etməsidir əqdədən, başqa sözlə boşamasıdır. İslamda bu, Allahın ən acığı gəldiyi və xoşlamadığı halaldır və mübahdır. Yəni, Allah təbarək və təala talağa razı deyil. Lakin talaq məsləhət olan yerdə yaşayışa davam verməyin fəsadı bu talaqdan pis olduğu üçün Allah təbarək və təala talağa razı olub. Hədisdə varımızdır ki, Allahın ən xoşlamadığı
halaldır. Ən xoşlamadığı halaldır. Yəni, caizdir ki, bu işi görsün. Amma talaqa izni verməsə, bəzi fəsadlar yarana bilər. Misal üçün, deyək ki, qadınla kişi dolanmırlar. Düzdür, talaq yaxşı şey deyil. Amma bunların yaşayışından daha yaxşıdır ki, talaq versin. Çünki bunların yaşayışının məsləhəti yoxdur. Və s. səbəblər və bu hikmətlər əsasında Allah təbarək və teala bunu caiz etmişdir, mübah etmişdir. Talaqın ixtiyarı kimdədir? Talaqın ixtiyarı kişidədir. Yəni, xanım özünü boşatdıra bilməz. Kişi isə boşaya bilər. Kişi səbəbsizmi boşaya bilər? Həm səbəblə boşaya bilər, həm səbəbsiz boşaya bilər. Səbəblə boşaya bilər, məsələn, əxlaqları uyğunlaşmır, rəftarları uyğunlaşmır, xasiyyətləri, xüsusiyyətləri uyğunlaşmır, boşayır. Ya kişi qadınla yaşaya bilmir, ya qadın kişi ilə yaşaya bilmir, boşayır. Bunlar səbəbli talaqlardır. Bəzən də səbəbsiz. Kişi heç bir səbəb olmadan boşayır. Əlbəttə, bu heç bir səbəb olmadan boşayır. Bunun özünün də bir səbəbi var. Misal üçün, sevmir artıq, belə deyək. Və yaxud qadın əksinə, Allah eləməsin. Boşanırlar. Bu özü də bir növ səbəbdir, amma üqəlayı səbəb deyil. Yəni, təlaq belə bir şey deyil ki, sadə bir bəli qəlbimlə tutmadı və yaxud məni yaxşı saxlaya bilmədi və yaxud narahat oldum bəzi əməllərindən, hər bir bəhanə üstündən boşasın və yaxud boşanmaq tələb etsin, xanım. Bu olmaz. Amma hər halda talağı icra etdi, bəzi hallarda mümkündür xanımın haqqını tapdamış və ona zülm etmiş olsun və günah olsun, amma talaq səhihdir. Bəs talaq kişinin ixtiyarındadır. Amma qadın da bəzən özünü boşatdıra bilər. Amma hansı hallarda? Diqqət edin. Birinci hal budur ki, kişi vəkil edə bilər qabaqcadan ki, məsələn, sən mənim, əgər, misal üçün, əgər filan işi etməsəm, səni vəkil edirəm ki, o zaman özünü boşayasan. Diqqət edin, misal üçün. Məsələn, söz veribdir ki, mən səni aldım, ikinci ailə qurmayacağım. Misal üçün. Xanım deyir ki, əqd zamanı, sən əgər ailə qursan, mən boşanmaq istəyirəm. Bunun yolu bundan ibarətdir ki, qabaqcadan vəkillik alsın. Şərt edir ki, əgər sən başqasıyla mənim yanımda ailə qursan, mən indidən vəkiləm ki, indi sənin vəkilinəm. Sən ailə qurduqda başqasıyla mən özümü boşatdırım. Sənin tərəfindən vəkiləm. Amma indidən vəkiləm. Bu işi görə bilər, sabahları kişi əhdinə vəfa etməsə, xanım edə bilər, özünü boşatdırsın, çünki qabaqcadan vəkillik alır. Bir də budur ki, bu şəkildə deyə bilər ki, sən həmin misalı deyək, başqası ilə məndən sonra ailə qursam, mən vəkiləm, o zaman, həmin zaman mən vəkil olum ki, özümü boşatdıra bilim. Bir sıra müştəhidlərin nəzərində də bunun da işqalı yoxdur. Fərqi nədir? Birinə deyirlər, birincisinə deyirlər, bəli, fərqi bundan ibarətdir ki, birincisi həmin zaman vəkildir. Yəni, mən bu günləri vəkillik alıb xanım, bu gün. Bu gün vəkildir. Yəni, bu gün özünü boşatdıra bilər. Amma mən şərtə vəfa etmədikdə bu işi görə bilər o. Mən şərtə vəfa etdikdə ixtiyar yoxdur bu işi görsün. Amma ikincisi şərt nəticə deyirlər, nəticə şərti. Yəni, əgər mən şərtimə əməl etməsəm, o avtomatik olaraq vəkil olur öz özlüyündə sonradan. Nəinki indi mən onu vəkil edirəm? Birincisi şərti feil deyirlər, şərti feildir, qabaqcadan vəkil edib, ikincisi şərti nəticədir. Yəni, nəticəni şərt edibdir. Əgər olmasa, şərtin olmamağının nəticəsində mən vəkil olum. Nəinki məni vəkil edəsən? Bəli. Bu şəkildə də edə bilər, boşansın. Əlbəttə ki, bu dediyim misal, yəni siz tələbəsiz bu cür misal çəkdim və əks halda, yəni bu kişilərin ixtiyarıdır, haqqıdır. Misal üçün, əgər ədalət riayət edərlərsə, hər halda başqa bir şərt edə bilər. Ev istəsin ondan, mülk istəsin ondan. İnşallah ki, bu şərtlər olmasın. Belə edə bilər daha yaxşısıdır ki, bəli, bu şərtlər ola bilər ki, sən
Misal üçün şərabxorluq etsən, narkotika ilə məşğul olsan, mənim nəfəqəmi təmin edə bilməsən, mənə ailəlik edə bilməsən, mən indidən vəkiləm, bu yaxşı şərtdir. Bu, üqəlai şərtdir və münasib şərtdir. Mən indidən vəkiləm, o zaman özümü boşatdırım. Bu da bu bir yol. İkinci yol budur ki, bu zaman boşatdıra bilər ki, xanım, kişi xanımı saxlamır, onun nəfəqəsini vermir, ona ərlik, həyat yoldaşılıq etmir, ailəlik etmir. Ya deyək ki, onu buraxıb 10 ildir, 20 ildir bir xəbər soraq yoxdur. Belə xəbər soraq yoxdur ki, bilinir, ölməyib, qalıb. Amma buna baxmır. Belə olan halda, yaxud, məsələn, narkotika ilə məşğuldur, şərabxorluq edir, xanımı incidir. Belə olan halda hərəcdir, onunla yaşamaq çətindir. Bəzən də mümkün deyil, müraciət edir hakimi şərə, hakimi şər onu boşayır. Bəs qadının haqqı hər halda qorunur. Buna diqqət etmək lazımdır. Amma təlaq üçün, təlaqın da xüsusi siğəsi vardır. Necə ki, izdivacda xüsusi siğə var, təlaqın da xüsusi siğəsi vardır ki, o siğə oxunmalıdır. Təlaqın şərtləri. Təlaqın şərtləri budur ki, təlaq verən kişi aqil və baliq olmalıdır. Həm ağıllı olmalıdır, dəli təlaq verə bilməz, dəlinin təlaq vilayidir. Həmçinin vacib ehtiyata əsasən həddi buluğa çatmış şəxs olmalıdır. Öz ixtiyarı ilə təlaq verməlidir, kimsə onu məcbur etməməlidir. Növbəti şərt təlaq məqsədi olsun həqiqətən və zarafata təlaq versə, zarafata desə ki, mən səni boşadım və yaxud əntə taliq, məsələn, xadınla desin ki, əntə taliqsən, taliqsən, sən boşanmışsan, sən azadsan, bununla kifayət etməz. Qadın təlaq vaxtında heyzli və nifaslı olmamalıdır. Heyz halında və nifas halında olmamalıdır. Və bu heyz halında olmadığı vaxtda ki, heyzdən paçdır, və nifasdan paçdır. Paç olduğu halda əri ilə münasibətdə olmamalıdır. Əgər əri ilə münasibətdə olubsa, gərək bir dəfə heyz görsün, sonra heyzdən paç olsun. Buna deyilər, tohr qeyri müvaqə. Elə paçlıq olsun ki, o paçlıqda xanımı əri ilə də münasibətdə olmasın. Həmçinin daimi əqd olmuş olsun. Müvəqqəti əqdin talaqı yoxdur. Müvəqqəti əqdin sonu müddətin bitməsi ilə və ya kişinin qalan müddəti bağışlaması ilə sona yetir. Məsələn, bir illik müvəqqəti əqd oxuyublar, ya bir il 12 ay keçməlidir, yaxud 6 ay keçib üzərindən 6 ayda kişi bağışlayır. Bu müddətdən sonra xanım iddə saxlayır, mütəə iddəsi, müvəqqəti əqd iddəsi və bununla da bitir. Talaqın siğəsi. Yəni cümlələri səhih şəkildə ərəbi və səhih şəkildə oxumalıdır və onu icra edən şəxs iki adil, ən azı iki adilin hüzurunda oxumalıdır. İki adilin hüzurunda icra etməlidir. Və talaqın siğəsində inşa olmalıdır, ixbar olmamalıdır. Məsələn, xanımın adı iki şahid adil şəhadət verir, şahiddir, müşahid edir və bu xanımına deyir, əntə taliq. Məsələn, sən azadsan. Bunu deyəndə xəbər verməyək ki, ona əntitaliq, yəni mən səni boşamışam. İcra edə, inşa edə, yəni bu dəqiqə mən səni azad etdim. Azad etdim sözündən xəbər verməyə. Azad etməklə sanki bir şeyi ayırır. Buna deyilər inşa məqsədi. Əntitaliq, yəni sən azadsan. Bu, bir dəfə vardır ki, diqqət edin, bu nikah əqdində də var. Nikah əqdində də bu var. Yəni, bütün əqdlərdə də var, talaqda da var. Əqddə bir dəfə siz təsəvvür edin ki, mən gedirəm bir şey, kitabı satıram, deyirəm ki, bi'atul kitabə, kitabı satdım. Bir də var ki, müştəriyə deyirəm, bi'atul kitabə, bi'atul kəməsinə hadəl kitab, ya bi'atul kitabə, bu kitabı sənə satdım. Müştəriyə deyəndə satdım, yəni alver edirəm. Xəbər vermirəm, hələ ki, satmamışam. Satdım, yəni satdım sənə bu dəqiqə. Xəbər də deyil, inşadır, yəni alveri hasil edirəm bununla. Bir də var ki, gəlirəm evdə ailəmə deyirəm ki, bi'atul kitabə, kitabımı satdım, xəbər verdim. Əqddə ki, deyirəm, ənkəhtukə məsələn, burada həqiqətən icad edirəm əqdi. Nəinki xəbər verirəm ki, məsələn, səni
nikahıma gətirdim və yaxud özümü sənin nikahına verdim. Xəbər deyil, bu inşadır. Talaqda da bu cürdür inşallah. Növbəti dərsimizdə daha ətraflı danışacağıq. Diqqətinizə görə təşəkkür edirəm. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuh. Həmdikə ya iləhi bədətü qavli və cittükə fadiən rabbi fəkulli fəin ləm ta'fu ən zəmbi fəmən